Dostlar, hoş gördük hamınızı Elvin Mirzəli kanalında. Bugün istəyirdim kısa bir video çekeyim. Sizler için inşallah ki faydalı olar. Dizinfeksiya dostlar. Demek biz danışmıştık bir dəfə niasidol ve krialin qatırdıq. Demek 10 litrə 30 milli krialin qatırdıq və 2 ampulada niasidol qatırdıq və bit birəyə qarşı dizinfeksiya edirdik. Bugün xəstəliklərə qarşı dizinfeksiya, yəni hini boşaldırsınızsa məsələn və ya heyvanların yerini dəyişirsinizsə, başqa yerə keçirəcəksinizsə o ərazini dizinfeksiyadan danışacaq. Əslində xəstəliklərə qarşı dizinfeksiya dərmanları baytarlarda çoxdur. Mən də istifadə eləmişəm. Amma belə deyək də biraz baha başa gəlir. Məsələn, elə olur ki 20 qramı bir dənə dərmanın dizinfeksiya üçün hardasa gəlir 4 manata çıxır. Və ya nə bilim 6 manata olan var. 2 manata da olanı var. Yəni 20 qramı gəlir çıxır qramdan çəkəndə. Mən artıq nə ilə başlamışam eləməyə dizinfeksiyanı? Bildiyiniz bu AC dediyimiz xlor. Ucuz və sərfəli. Mən nə edirəm dostlar? Yəni dozanı yuxarı eləyirəm. Bir dənə AC-ni 3 dəfə istifadə edə bilərəm 10 litrdə. Yəni 3 yerə bölürəm. Hər dəfə 10 litr suya bunun 1/3 birini qatıram. 1/4 birini də qata bilərsiniz. Prosta mən sadəcə olaraq belə deyək də dozanı yuxarı eləyirəm. Dizinfeksiya edirəm və 2 gün, 3 gün ora heyvan salmıram ki, yaxşıca qurusun. Yaxşı mı? Yəni siz bundan istifadə edə bilərsiniz və ya adi bildiyiniz ucuz xlorlar var. Onlardan da alıb istifadə edə bilərsiniz. Yəni dədə-baba üsulu dizinfeksiya. Ucuz və sərfəli. Xlor su ilə qarışdırırıq, dizinfeksiya eləyirik. Düzdür, bütün növ xəstəlikləri, mikrobları öldürür deyə bilmərik, amma ümumi dizinfeksiyadır və demək olar ki 80% 70% ola biləcək xəstəliklərin belə deyə virus və bakteriyalarını öldürməyə qadirdir. Mən eləyirəm, razı da qalmışam, şükür Allaha problem də yoxdur. Hər dəfə bu AC ilə dizinfeksiya edirəm. O da sağ olsun dostumuz Araz məhəmişə. Bir dəfə dedi ki, elə salamatı xlor istifadə eləyir, razı qalırdı. Mən də istifadə elədim. Adi bildiyimiz xlorla. Yəni ucuz və sərfəli. Bundan əlavə bəzi dostlarımız o bəlkə görmüşsünüz aparatlar olur. Kəllə ütmək üçün, malbaşı ütmək üçün belə qaz aparatları. Cücələrin yerini əgər dəmirdəndirsə qəfəslərinizin atdıqları ocaqla eləmək olur. Amma ümumi taxtadırsa və ya yer daş betondursa və ya torpaqdırsa bu AC ilə dizinfeksiya eləyə bilərsiniz. Belə dostlar, özünüzdə müğayət olun, görüşər inşallah.